Sabunçu rayonu Pirşağı qəsəbəsində vətəndaş üzərində olan qumbaranı partladıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin yaydığı məlumatda bildirilir. Bugün səhər saatlarında 1983-cü il təvəllüdlü Ağdam rayon sakini İntizam Nəcəfov ailəsinin ondan imtina etdiyi üçün üzərində olan qumbaranı yaşayış ünvanında partladaraq həyat yoldaşı ilə görüşü tələb edib. Polis əməkdaşlarının çevik müdaxiləsi və görülən tədbirlər həmin şəxsi zərərsizləşdirərək digər qumbaranın partladılması zamanı ərazidə təhlükəsiz tədbirlər təmin edilib. Hadisədə xəsarət alan yoxdur. Həmin şəxs saxlanılıb. Faktla bağlı araşdırmalar davam etdirilir. Qeyd edək ki, qısqanclıq zəmində baş verən hadisə törədən Nəcəfov 12 il əvvəl ailəsindən boşanıb, birgə nikahdan 2 övladı var.